Rayondan gələn bir pasiyentimiz var. Gənc xanımdır, amma diş daşlarında böyle dişlərdə böyük bir daşlar var. Bu diş daşlarının tərkibi bakteriya yığını olduğu üçün əvvəllər burada olan diş ətini indi çəkib aparıb buraya qədər. Bura qədər görürük ki, diş ətləri çəkilmişdir. Burada dişlərin arxasında da baxsaq, böyük-böyük burada daşlar vardır. Pasiyentimiz əslində baxımlı pasiyentdir. Sadəcə damaqda bir problemlər ki yaranıb, öhdəsindən gələ bilmirlər. O səbəbdən də rayondan gəlib ki, müalicəsini tapsın burada, müalicəsi olunsun. Və burada məsələ nədir, mexanizm nədir? Bu diş daşlar, əvvəl deməli diş ətləri, burada olduğu kimi tutalım. Əvvəlcə olub burada, dişin denti mina sərhəddində, burada sement mina sərhəddində deyik burada, sement mina sərhəddi doğrusu. Sonra burada diş daşları olduqca, bu diş əti çəkilir aşağı. Diş əti de niyə görə çəkilir? Bakteriya yığınından özünü qorumaq üçün çəkilir və diş əti çəkildikcə altında bu səfər sümük də çəkilir. Biz bilirik ki, sümüğün üstündə təxminən 2 mm, yarım, 3 mm yerindən asılı olaraq diş əti qalınlığı olur. İndi burada olanından görürsünüz ki, aşağı o qədər də diş sümük çəkilir və nəticədə gəlir dişlərdə laxlamalar başlayır. Xanım gənc xanımdır, artıq laxlamalar başlayır. Burada ona görə də təcili belə bir vəziyyətdə olan pasiyentlərimizdə təcili diş həkiminə müraciət edib, dişləri tökülməmiş, iş-işdən keçməmiş, bu daşları qopartdırıb, dişləri kürətaj elətdirməlidirlər. Və burada da müalicələrə başlayaq. Xüsusi məhulla işlənilir, məhul lazım damağa bunun üçün. Diş damağa iltihabdan təmizlənmiş olar. Daşa baxın, bunlar hamısı diş daşlarıdır məsələn. Bax. Bunlar diş daşlarıdır. Düşünürsünüz ki, eğer diş taşlarını təmizletmek ziyandır, bəzən belə bir şeyler var. Diş taşlarını təmizletmek ziyan değil, yeter ki düzgün qayda təmizlensin. O mütləq də təmizlənilməlidir. Mütləq təmizlənilməlidir. Çünkü diş taşı bir xəstəlik mənbəyidir. Thank you.